Azerbaycan Premier Ligası artık ikinci turda başlayır. Start götürüp Premier Liga Orxan önlədir. Saatına baxır və start fikrini səsləndirir. Beləliklə Xəzər Lənkəranın ilk ev maçı. Diego yerlə ötürməsi. Rəşad Sadiqov. Sadiqov boşluğu gördü. Sadiqov. Abdullayev. Xəzər Lənkəranın hücumu davam edir. Emir Quliyev. Onun asması, Rafun zərbəsi. Top yenə Trin üstündən keçdi. Rəşad Sadiqov. Sadiqov qarşısındakı futbolçular keçdi. Rauf Əliyev. Xəzər Lənkəranın sol cinahdan hücumu davam edir. Yenə asma. Qalim İvanov. Birbaşa zərbə və bravo. Hələlik maçın ən təhlükəli vəziyyəti saymaq olar bunu. Şahrudin Məhəmməd Əliyev. Topu çatın da olsa çıxara bildi. İki gözəl hərəkət bir-birinin ardı. Tiago diqqətli olmaq lazımdır. Orxan. Tərzin. Orxan Əliyev. Oy, oy, oy. Diqqətli olmaq. Hakimsə bu vəziyyətdə qırmızı vərəqi göstərir Orxan Sadıqlıya və qayda pozuntusu qeydə aldı. Təəssüf. Bu heç arzu olunan hal olmadı. Müdafiədə ani anlaşılmazdır və bunun nəticəsi də Məhəmməd Qurbanov topa yaxınlaşır. Zərbəsi və gol. Sumqayıt hesabı açdı. Maçın 37-ci dəqiqəsində penalti təyin oldu Xəzər Lənkəranın qapısına və eyni zamanda Orxan Sadıqlı meydandan kənarlaşdırıldı. 10 nəfərlə mübarizə aparmaq, 10 nəfərlə irəli atılmaq və qolu vurmaq lazımdır. Mütləq və mütləq. Təkcə qolu yox, artıq qolları. Qaydəmir Quliyev. Bəndi sürətli əksücün qura bilər Xəzər Lənkəran. Yaxşı imkan yaranıb Qalin İvanov topladı. Qarşısındakı futbolçunu keçdi Qalin. Daha bir ötürmə. Yaxşı alındı. Alfredo ötürməsi isə yaxşı alınmadı. Oy, oy, oy. Bravo. Bax belə. Bax belə oynamaq lazımdır. Toparlanmaq lazımdır. İtiriləcək hələ heç nə yoxdur. Və son hücum olacaq yəqin ki bu qədər diqqətli olmaq lazımdır. Tiago Rauf Əliyev topa çata biləcəkmi? Əliyev çatdı topa, ötürməsini etdi. Bu qol olsaydı çox maraqlı bir qol alınardı Elnur Abdullayev. Akrobatik vuruşla fərqlənməyə çalışdı, amma top qapıdan aralı keçdi və ilk hissəni yekunlaşdırdı Orxan Məmmədov. Çox yaxşı qoşuldu qabalı oyuna. Bir reyt də elədi və Sadiqov. Ötürmə. Oy, oy, oy. Bax bu fürsətdən istifadə etmək lazım idi. Yenə Mbila. Asması Rafa çatmadı. Alfred Sanko. Və əksər Xəzər Lənkəranlı oyunçular da artıq rəqibin cərimə meydançası daxilindədirlər. Amma top onların heç birinə gəlmədi. Növbəti asma. Daha bir şans qaçırıldı.
Thiago diqqət mərkəzinə düşdü. Van dersin. Topu göndərəcək. Cərbə meydançası daxilinə. Belə deyə doğru qapıya doğru zərbə top tirin üstündən keçdi. Amma zərbə vurmaq üçün İzzet axtarır. Oy oy oy. Şahrudin. Şahrudin yenə qola imkan vermədi. Xəzər Lənkərənə hakim daha bir şans verir. Mbilla. Onun asması. Thiago. Qapı boşdu. Qapı boşdu. Boşdu qapı. Dəqiq qıva vurmaq lazımdır. Zərbəni dəqiq vurmaq lazımdır. Və bunu edə bilmir Rauf Əliyev. Beləliklə hakim 90 dəqiqəni bitirdi. Təəssüf. Xəzər Lənkəran ilk mövsümün ilk ev maçında Sumqayıta 0-1 hesabı ilə məğlub oldu.